Bu simlərin keçirilməsinin məqsədi əsasən ondan ibarətdir ki, beynəlxalq mühasibat çoxda standartlarını öyrənmək istədiyim təqdirdə çətinliyinə rastlaşıram. Çətinliyin əsl səbəbi nədirsə, biz indi sizinlə bir-bir onu araşdıraq. Birinci stereotip nədəndir? Birinci stereotipin adı debit və kreditin xasiyyəti yoxdur. Tamam, debit və kreditin xasiyyəti yoxdur. Nə deməkdir bu? Bildiyimiz kimi, hər bir şeyi biz xasiyyətlə tanıyırıq. Yəni, istənilən idarəçilik baxımından hansı şirkətdə çalışırsınızsa və yaxud da ki, hansı dövlətdə yaşayırsınızsa, dövlətdən savayı hansı bölgənin nümayəndəsisinizsə, həmən bölgənin belə özünə məxsus xasiyyəti var. Yəni, hara alsan, misal şəkiliyəm. Şəkillər zarafatçıl olur. Xasiyyətləri nədir? Xasiyyəti odur ki, zarafatçıldır. Tamam. Hansı məhlədənsən? Flan məhlədən. Flan məhlədə yaşayan insanların xasiyyəti bu cür olur. Biz ümumi olaraq yeni məlumatı və ətrafımızda olan gedişatı hər hansı bir xasiyyət bəxş eləyərək tanıyırıq. Belədir, belə deyil. Yəqin ki, razılaşarsınız. Düz. Əfsus olsun ki, debit və kredit anlayışında biz ona istər-istəməz dünyanı ki, xasiyyət, rəng, çalar, qoxu, hər hansı bir xüsusiyyət bəxş eləyərək tanıyırıq deyə, debit və kreditə səhv olaraq hər hansı bir xasiyyət, xüsusiyyət bəxş eləyirik. Səbəb ondan ibarətdir ki, müxabirləşmələr aparıldığı təqdirdə debitin özünə məxsus bir göstəricisi var. Yəni, nə kimi? Pul debitdən artır. Gəlin, bunu nəzərdən keçirik. Hər hansı bir müxabirləşməyə qeyd eləyək. İstənilən yeni biznesin qurulmasında pul təsis olunmasının, yəni hər bir şey pul təsis olunmasından başlayır. Hər hansı bir biznes qurmaq istəyirsinizsə, ilk öncə pul qoymalısınız. Pul təsis olunduğu təqdirdə ilkin biznesin qurulmasında aparılan müxabirləşmə bu iki hesaba aiddir. Biri kapital, biri pul. Biz burada bilirik ki, pul debitlə artdığına görə biz həmən məbləği yazırıq hara? Debitə. Kredit hissəsində həmən məbləğ öz əksini tapdığına görə bu bizdə adlanır bir müxabirləşmə. Yəni, debit və kredit. Debit və kreditin özünə aid olan gedişatı məhz bu əməliyyatlardan sonra başlayır neynəməyə? Cərəyin aparmağa, yəni inkişaf eləmək. Pul daim debitdə artdığına görə və kreditdə azaldığına görə bəzi hallarda satışa aid olan əməliyyatları pul gətirəcək deyə əksər hallarda dəfələrlə müşahidə eləmişəm debitinə yazılırlar. Amma halbuki debit və kredit heç bir xüsusiyyət ümumiyyətlə daşımır. Bilirsiniz də, yəni ümumiyyətlə dolların rəngi, kraskası özü belə orijinal bir məhlulların qarışığıdır ki, ondan sonra onu yenidən başqa bir şəkildə, yəni başqa bir valyutanı elə rəngləmək olmur. Hər bir valyutanın özünə məxsus olan bir rəngi var. O kimyəvi maddələrin qarışığı nəticəsində küm şəkildə olanda, qapalı bir məkanda qaldığı təqdirdə o qoxu gəlir. Puldan qoxu gəlir. Amma rəqəmin qoxusu yoxdur. Tamam? Debit və kreditində heç bir xasiyyəti yoxdur. Bu birinci stereotip. Gəlin keçək növbətisinə. Kapital pul deyilsə, kapital nədir? Gəlin biz sizlə həm beynəlxalq mühasibat çoxda standartlarına əsasən, həm də
Milli mühasibat çöpü standartlarına əsasən maliyyə vəziyyəti haqqında olan hesabatın nümunəsini yazar. Aktivlər və pasivlər. Aktivlər ibarətdir. Əsasən, yəni elə bir hissədən sadəcə olaraq sadalanma gedir. Aktivlər hansılardır? Pul, mal, avadanlıq, əsas vəsait, qeyri-maddi aktivlər, verilmiş avanslar, debitor borcu, qiymətli kağızlar, bəzi hallarda ehtiyatlar və s. Əsasən elə bunlardır. Onların hamısını bir-bir sadalanma. Yəni, mövzu o deyil. Mövzumuz o deyil. Pasivlər isə iki hissədən ibarətdir. Bəli, öhdəliklər və kapital. Düz. Fikir verin, aktivlər, pasivlər. Pasivlərlə aktivlərin arasındakı əsas fərq nədən ibarətdir? Aktivlər, yəni nə? Əlimizdə, qabağımızda bir məqsəd var. Tamam. Qabağımızdakı məqsədə çatmaq üçün əlimizdə olan vəsait. Buna aktiv deyilir. Məntiqi izahı da budur. Çox izah var ha. Aktivlərin çox izahı var. Əsas nədir? Məqsədimizə çatmaq üçün əlimizdə olan istifadə elədiyimiz vəsait. Düz. Balansın sağ tərəfində olan göstəricilər, yəni öhdəliklə kapital nədir? Həmən aktivlərə qarşı-qarşı dayanan nə? Öhdəliklər, yəni verəcəklər. Öhdəlik hissəsi aiddir şirkətin ticari əlaqələrlə formalaşmış verəcəklərə. Kapital isə birbaşa şirkətin təsisçi ilə arasında olan aşağı yuxarı başqa bir sözlə desək, təsisçi olan verəcəkdir. Tamam? Biz təlimlərdə bu üslubdan istifadə edirik. Nə deyirik? Deyirik ki, debit və kredit anlayışına gəlib çıxdığımız təqdirdə hər hansı bir qalığın, misal pul hesabının qalığı kreditdə qala bilməz. Bu, siz nəyə bənzəyir? Bu, ona bənzəyir ki, misal, mən sizə sual verim ki, nə qədər pulunuz var? Siz də deyəsiniz ki, mənim cübümdə minus 100 manat pul var. Minus 100 manat pul yəni nə? Yox, overdraft dediyiniz var. Amma məntiq əsasında, mən sizə sual versəm ki, sizin çantanızda nə qədər? Minus 100 manat deyə bilər. Deyəcəksiniz ki, məndə pul var, ya pul yox. Həmənin borcun verəcəyin vardırsa, o artıq başqa hesabdır. Aydındır. Kapitalı pulla uyğunlaşdırmaq, yəni bu hamının beynində formalaşmış stereotiplərə aiddir. Ha işləyən, ha işləməyən, ha təcrübəsi olan, ha təcrübəsi olmayan. Madam ki, biz bu stereotipi aşkar elədik, bir dəfə üzərindən keçdik, bir də bunun üzərinə bir daha qayıtmayın. Kapital nədirsə, kapital bizim təsisçi qarşısında olan verəcəyimiz. Xərc aktiv deyil. Nəyə görə belə bir stereotip ümumiyyətlə müzakirə edirik? Gəlin elə bu çəkdiyimiz cədvəlin üzərindən davam edək. Öhdəliklər və kapital. Balans yəni nə? Öhdəliklərin hər hansı bir rəqəmi var? Öhdəlik və kapitalların cəmi, yəni pasivlərin hər hansı bir rəqəmi var, aktivlərin də hər hansı bir rəqəmi var ki, bunlar nədir? Bir-birinə bərabərdir. Yəni, bir-birinə bərabər olmadığı təqdirdə bu artıq balans olmaz. Bunu qəbul edirik. İkincisi, aktivlərin və pasivlərin özünə məxsus göstəriciləri var. Aktivlər debitlə artır, kreditlə azalır. Gəlin, bunu qeyd edirik. Pasivlər necədir? Debitlə azalır, kreditlə artır. Biz ki deyirik, aktivlər debitlə artıb, kreditlə azalır. Pasivlər debitlə azalıb, kreditlə artır. Biz ki bunu deyirik, düz. Xərc var ki, xərc pasivlərin içində özünü heç pasiv kimi aparmır.
Yəni necə? Xərcin müxabirləşməsi belədir. Debitlə artır, kreditlə azalır. Düz. Yəni iki tərəf arasında daim müharibə gedir. Aktivlərlə pasivlər arasında. Heç biri bir-birinə qalib gələ bilmir. Çünki biri o birisinə qalib gəldiyi təqdirdə nə baş verir? Disbalansımız var. Yəni balansınız uyğun gəlməyib. Balans aradan gedib. Haradasa səhv eləmişsiniz. Balans uyğunlaşdırılmalıdır. Mühasibin əsas öndə olan vəzifələrdən biri hansıdır? Deyir, balans yaratmaq. Deyir, ondan mühasib üçün böyük zövq yoxdur da, balansın birinci dəfədən alındısa. İndi bu gedişat əsasındakı biz ki, deyirik, xərc debitlə artıb, kreditlə azalır, xüsusiyyət baxımından özünü nə kimi aparır? Aktiv kimi aparır. Amma aktiv deyil. Bəs bunun məqsədi nədir? Sanki aktivlər tərəfindən düşman ordusuna göndərilmiş bir agent kimi. Yəni, nə edir? Xərc, nəticə itibarilə, mahiyyəti ondan ibarətdir ki, xanım da buyurduğu kimi, satışı nə edir? Azaldır. Balansda satış, xərc, bu kimi göstəricilər ümumiyyətlə qeyd olunur? Yox. Nəyə qeyd olunur? Satış və xərcin fərqi olan mənfəət. Harda öz əksini tapır? Kapitalda. Aydındır. Satış ayrıca bir misterdir. Nəyə görə mister? Missis deyil. Satış dediyimiz elə bir varlıqdır ki, mühasibatlıq baxımından sadəcə olaraq gəlir gətirən bir maddə kimi nəzərdən keçirilir. Düz. Satış yəni nə? Satış yəni gəlir. Düzdür. Hı? Amma həyatını satışa həsr eləyən adamlar var. Bunlara marketoloq deyilir. Marketing, araşdırma, düz. Marketing formalarında iştirak eləyən var aramızda. Marketing barədə məlumatı olan. Marketing ümumiyyətlə nədir? Satışın təşkil olması nədir? Satış, buyurun. Bazarın tədqiqatı satışın əsas hissələrindən biridir. Research and development gedir. Düz. Amma satış, hansı misal deyim sizə? Sadəcə olaraq belə, yəni, reklam olmasın deyə, reklam və yaxud da ki, anti-reklam. Anti-reklam özü də özlüyündə bir reklamdır. Müəyyən məhsullar var ki, o müəyyən məhsulları siz gün ərzində, televizorda, internetdə, orada, burada reklamını görməsəz, ömür boyu gedib onu almazsınız. Bir ömür siz gedib onu almazsınız. Razısınız? Qəşəng reklam olmasa almayacaqsınız. Xanım adınız nədir? Mənim Şəbnəm xanım. Şəbnəm xanım, qəşəng reklam olmasa ömür boyu almayacaqsınız. Hə? Necə? Reklamsız satılan məhsullar. Reklamsız satılan məhsullar. Buyurun, hansılar? Məsələn, qida sahəsi. Nə kimi? Gündəlik istifadə olunan qida. Çörək, pendir, yağ. Reklamsız, yəni burada satılır. Təbii, kərəyağı və s. Düzdür. Çünki nədir? Tələbat var. Satış mövzusunda əfsus olsun ki, mühasibatlıq tərəfindən yanaşıldığı təqdirdə sadəcə olaraq deyirlər ki, onlar nə iş görürlər? Hə? Əsas işi biz görürük. Analitika bizdə, müxabirləşmələr, balans. Onlar bizim gördüyü işi görmüş olsalar, dəli olalım, bildiniz nə demək istəyirəm. Amma satış az iş görmür ki, satış olmasa mühasibatlıq neyi sayacaq? Düzdür. Və bu stereotip var, ha? Bu stereotip. Nəticə itibarilə harada öz əksini tapır? Satışı adətən heç nəzərə almadan belə, yəni satışı ayrıca olaraq bir hesab kimi nəzərdən keçirirlər. Nəzərdən keçirilir ki, satış nədir? Ayrıca bir hesabdır. Düz. Amma satışa gələndə, satış hesabına gələndə, biz ki, sizlə qeyd edirik ki, satış pasiv hesabdır. Pasivlər də debitlə azalıb, kreditlə artır. Bunu hətta əzbərləyən, əzbərdən bilən bu sualı ayrı, satışın müxabirləşməsinə yaz deyəndə, ayrı yanaşanda
götürür satış olduğu təqdirdə, misal üçün yazır 10.000 cebdir. Tamam. Məntiqi nədir? Məntiqi odur ki, satış yəni pul gətirir. Satışa ayrıca olaraq bir, belə deyil ya, kainatın bir planeti kimi yanaşmaq lazımdır. Satış ayrıca bir misterdir. Tamam. Maraqlı mövzulara yavaş-yavaş yaxınlaşırıq. Bookkeeper ilə accountant arasındakı fərq. Bookkeeper nədir? Eşitmisiniz? Buyurun, buyurun. Məhsud Bey, çalışırsınız? Harada? Norm şirkətində nə? Muhasib olaraq? Vergi üzrə mütəxəssis. İşinizin mahiyyəti nədir? Hesabat göndərirsiniz? Hesabatı özünüz göndərirsiniz. Tamam. Köməkçiniz var? Yox, özünüz edirsiniz. Tamam. Alınmadı. Mövzu nədir? Soruşursan ki, harada işləyirsən? Deyir ki, mən mühasibəm. Və yaxud da ki, nə bilim, xalam oğlu filan şirkətdə mühasibdir. Xalam qızı filan yerdə mühasib köməkçisidir və sər və ilaq. Gördüyü iş funksiya nədən ibarətdir? Gördüyü iş funksiya ondan ibarətdir ki, ilkin qeydiyyat sənədləri var. İlkin qeydiyyat sənədlərini nə edir? Qəbul eləyir. Tamam. İlkin qeydiyyat sənədlərini qəbul eləyəndən sonra hər hansı bir sistem varsa, sistemə daxil eləyir. 1S-dirsə, 1S, SAP-dirsə, SAP, Logo-dirsə, Tiger-dirsə, min cür proqram var. Ən pis halda Excel-dir. Yəni, müasir zamanında razılaşaq da, köhnə zaman deyir ki, dəftər kitab üzərindən uçot aparılsın. Əvvəllər bəli belə idi. Hər bir şeyin özünün kitabı var idi. O kitaba görə də ayrıca olaraq qurumlar var idi ki, hər qurumun özünün nəzarət elədiyi bir kitab var ki, o kitabda hər hansı bir imza, zaman tarixindən tikilirdi o kitablar, nə bilim, möhürlə təsdiqlənirdi və s. Orada olmasaydı, qurum vardı, reviziya vardı. Sovet vaxtından danışıram. Reviziya gəldi, yoxlayırdı, kitabda filan şey yoxdu və salam. Neyin var, satmalısan, vəziyyətdən çıxmalısan, yoxsa bir dənə imzaya görə srok var idi. Yəni, hər hansı bir şəkildə cəza var idi. İndi, hansı dövrdür? O dövrdür ki, o kitabların heç birini kitab şəkilində heç kim aparmır. Necə aparırlar? Kompüter üzərindən. Nəyə görə? Çünki kompüter daha rahatdır. Kompüterin içində hər hansı bir soft var. Soft da nə edir? Uzun məsafəni nə edir? Qısaldır. Düz. Yəni, arxasında əməliyyatlar apar. Müxabirləşmələr gedir. Nəticə itibarilə balansı özü formalaşdırır. Bir-bir, şotka ilə, nə bilim, nə ilə, yazı ilə, o birisi ilə, bu birisi ilə müxabirləşmələr apar. Balansa qədər gəlib çıxmağa ehtiyac yoxdur. Düz. Danmırıq ki, bunu dan edə bilmərik. Müasir zamanı tələbi. Ayrıca olaraq, həmən o dediyimiz bir vəzifə var ki, o olmasa, həmən o ilkin qeydiyyat sənədlərini, həmən o softa daxil eləyən adam olmasa, softun içinə daxil olandan sonra ayrıca bir aləm başlayır. Bir dövr başlayır ki, ona deyilir nə? Təhlil. Mühasiblə bookkeeperin arasındakı əsas fərq ondan ibarətdir ki, bəyimiz çox gözəl vurguladı. Mühasib təhlil eləyir. Tamam? Mühasibatlıq prosesləri ümumiyyətlə necə keçirilir? Bir neçə mərhələdən. Baxın, birinci mərhələ. Demək, aşkar etmək, İkinci mərhələ, qeyd etmək. Üçüncü mərhələ, qruplaşdırmaq. Sonuncu nə olacaq? Bəyan etmək. Bəli, hesabat istəyirsiniz. Əlavəviz var bura. Və yaxud ki, razılaşıb, razılaşmadığı hissələr var. Bütün mühasibatlıq elə babıdır da, deyil.
hər hansı bir əməliyyat aparıldığı təqdirdə aşkar olmur. Yəni, kassadan gəlib pulu götürdülər. Kassadan gəlib pulu götürəndən sonra nə baş verir? Muhasib bu barədə bilgi əldə edir. Bilgi əldə edəndən sonra muhasibin boynuna düşən vəzifələrdən biri odur ki, neynəsin? Həmən əməliyyatı qeyd eləsin. Yəni, nə yazsın? Kassa məxaric orderi. Kassa məxaric orderi, kassa mədaxil orderi, bank çıxarışları, bütün ilkin qeydiyyat sənədləri hansılar ki, gəlib gedir. Nəticə itibarilə 3-cü mərhələyə gəlib çıxandan sonra olan hamısını biz nə edirik? Qruplaşdırırıq. Misal, kassa mədaxil orderları hamısı bir papqanın içində. Və yaxud da ki, kassa mədaxillə kassa məxariclər kassa papqasının içində. Düzdür, müasibatlıq belə aparılır da. Elə deyir, bəy? Elədir də. Sonuncu mərhələ bəyan etmək mərhələsi. Artıq mühasib kimdirsə, bax, mühasib burada əyləşir. Gəlin araşdıraq. Mühasib çöpü nədir, maliyyə çöpü nədir? Bilmirəm ki, biri keçmişi, keçmişdə olan əməliyyatların yazılışı ilə məşğuldur. O birisi nə edir? Proqnoz. Yəni, keçmişin əsasında gələcəyə qurur. Bəli, düpbədüz deyirsiniz, kitablarda belə yazılıb. Kitablarda belə yazılıb. Amma o deyil. O deyil. Baxın, bayaq vurguladım. Dedim ki, misal, İqtisad Universitetində belə bir təcrübə elədik. Haradasa bir 7-8 il bundan öncə. Axırıncı kurs tələbələrinin əlaçılarını yığdıq bütün fakültələrdən. Da İqtisad Universitetində. Əlaçıları yığdıq, bunlara 4 saatlik bir dənə seminar keçdik. Təşkil olundu. 4 saatlik seminarın nəticəsində bunlar dedilər ki, müəllim, bizə 4 il ərzində öyrətmədiklərini siz bizə 4 saat ərzində izah edəsiniz. Yəni, kitabda yazılan qayda var. Mən demirəm, kitabda yazılanların hamısını dəyişək, nə bilim, fərqli yanaşma olsun və s. Ən azından onları bilməlisən ki, sual verəndə bəyimiz cavab verdi. Düpbədüzdür, kitabda belə yazılıb. Mühasibə çotu ilə maliyyə çotundakı arasındakı əsas olan fərq nədən ibarətdir? Maliyyə çotunun izahı yəni nə? Maliyyə çotunun məqsədi bir şey bilmək istəyirsiniz ki, insan barəsində də belə deyək. Bilmək istəyirsiniz ki, bu insan kimdir? Onun arzularına bax. Var belə bir nəzəriyyə? Onun nəhayət gedəcək, nəhayətdə kim olmaq istədiyi arzusu nədirsə, ona baxıb biləcəksən ki, bu insan kimdir? Hə? Elədir də, belə bir nəzəriyyə bax. Düz. Maliyyə uçotunun nəhayəti nədir? Maliyyə hesabatların hazırlanması. Hansı hesabatlarda olar? Mənfəət və zərər. Maliyyə vəziyyəti haqqında hesabat, keçmiş balans hesabatı. Üçüncüsü, kapitalda dəyişiklik və Azərbaycan dilində belə səslənir. Naxt pul hərəkətinin, naxt pul vəsaitinin hərəkəti haqqında hesabat. Qısa tərcüməsi pul axını hesabatı. 4 dənə hesabat var. Maliyyə uçotunun əsas məqsədi bu. Maliyyə uçotunda əhatə olunan bu məqsədlər üzrə həmən hesabatlarda, gedişatda olan bütün əməliyyatlar, bütün cərəyan orada öz əksini tapar. Hansı cərəyanın başqa hesabatlarda əksi yoxdursa, o harada öz əksini tapar? Pul axını hesabatında. Yəni, ən azından pul axını hesabatı bütün əməliyyatlara pul baxımından bir görüşdür ki, pul filan qədər kapital olaraq təsis elədi, misal deyək, təsisçi nəzərdən keçirsə pul axını hesabatını. Hansı haldan hansı hala çevrildi, nəticə etibarında nə qədər pul qaldı? Tamam? Yəni, pul baxımından yanaşma mövzusu da elə bu. Pul axını hesabatı maliyyə uçotunda tamamlanmamış, gizli qalmış, bir məlumat yoxdur. Aydındır, hər hesabat özünə məxsus olan bir funksiya var ki, onu yenidir. Mühasibat uçotu yəni nə? Mühasibat uçotunda balans hesabatı deyilən bir anlayış var, bəli. Amma mühasibat uçotu Azərbaycanda necə formalaşır? Ümumiyyətlə, Azərbaycanda dediyimiz biz
daha yaşlı nesil və yaxud da ki, köhnədən işləyən insanlar bilirlər. Əvvəl hansı uçot idi? Beynəlxalq mühasibat uçotu standartları var idi? Yox. Nə idi? Mali uçotu ilə mühasibat uçotu arasındakı fərq nədən ibarətdir? Əsas odur ki, yanaşma fərqi var. Tamam? Və bizdə Sovet zamanında, yəni Sovet İttifaqı, biz Azərbaycan olaraq Sovet İttifaqı tərkibində olduğumuz zaman bizdə nə mühasibat uçotu var idi, nə milli mühasibat uçotu standartları var idi, nə də beynəlxalq mühasibat uçotu standartları vardı. Mali uçotu anlayışı ümumiyyətlə yox idi. Bəs nə idi? Aşağı-yuxarı vergi uçotu. Mühasibat uçotu da həmən mühasibatlıq adı ilə vergi uçotunun varisidir Azərbaycanda. Soruşarsınız, niyə? Çünki vergi uçotunda ikili hesabların müqabiləşməsi aparılır. Düz? İkili hesablar 50, 51, 60, 62, 01, 02 və s. 07, 08, 10, 15 və s. Yadınızda da, yəni kim işləyibsə bu hesablar. Milli mühasibat uçotu standartlarında nədir? Eyni, buyurun. Eyni hesablar sadəcə olaraq 3 rəqəmlidir. Amma nə edib? Milli mühasibat uçotu standartları deyil, beynəlxalq mühasibat uçotu standartlarının tətbiqatını vergi uçotu ilə, mikserlə qarışdıraraq hesablar planını tətbiq eləmək şərti ilə mali uçotunun hesabatlarını hazır edir. Biraz oradan, biraz buradan orta bir məxrəc tapıldı. Yəni nə? Çıxış yolu bu. Aydındır. Mühasibat uçotu dediyimiz təqdirdə daha çox vergi yönümlü uçot nəzərdən keçirilir. Mali uçotu ilə vergi uçotu arasındakı fərq. Vergi uçotu dediyimiz əsas şah ana məqsədi nədir? Vergi bəyannamələrinin tərtib olması. Kim mənimlə burada razılaşmırsa, mənə qayıtsın desin ki, sən ümumiyyətlə heç nə bilmirsən, mən çıxım gedim. Belədir də, yəni bunu inkar eləmək olmaz. Vergi uçotunun əsas məqsədi nədir? Deyir, Elman Bey. Vergi bəyannamələrinin hazır olması və salam. Ondan sonrası onu maraqlandırmır. Bildiniz nə demək istəyirəm? Vergi uçotunun əsas məqsədi vergi bəyannamələrinin hazırlanması. Yəni, deyə bilərsiniz, vergi bəyannaməni hazırlayandan sonra kameral yoxlama bəyannaməsi gəlir, onu cavablandırmaq lazımdır falan. Onlar o siklin içində gedən əsas məqsəd nədir? Vergi bəyannaməsinin hazırlanmasına qədər mühasibatlığın tərtib olunması. Tamam? İndi, maliyyə uçotu ilə vergi uçotunda əsas olan fərq nədən ibarətdir? Vergi uçotunda vergi istədiyi şeyləri təqdim edir, maliyyə uçotunda faktiki nə olur, sən daxil edir. Əhsən, döpmədiniz. Vergi uçotu yanaşması, yəni biz daim bu termini istifadə edirik. Buna qrafik demək olarsa, qrafik şəklində də bir cızırıq. Vergi uçotu baxın budur. Düz xəl. Vergi məcəlləsində nə yazılıbsa, nə qeyd olunubsa, ona uyğun olaraq mühasibatlığın aparılması. Bu xəttdən yayındığın təqdirdə güllələnmə. Yaxşı mənada. Sağa addım, sola addım, güllələnmə. Hə? Yəni, nə edin? Sənə deyilib ki, vergi məcəlləsində qeyd olunub ki, əsas vəsait bir ildən istifadəsi çox, dəyəri 500 manatdan çox olmalıdır. İndi sizə sual verim. Misal deyək. Mənim fəaliyyət sahəm yalnız və yalnız təlimçilikdir. Düz. Yalnız və yalnız təlimçilik olaraq, təlimçi fəaliyyəti göstərərək, mənə lazım olan aktivlər hansılardır? Əsas vəsait dediyim. Proyektor, kompüter, düz, lövhə, marker, gözümüzün qabağında olanları sadalıyam. Yəni, əsas vəsaitdən danışırıq. Masa, stol, stol vəsait. Bunlardan hansı əsas vəsaitdir? Sadaldığımda, 4 dənə sadaldım.
Tamam. Marker bir ildən çox deyil ki, istənilən halda içində spirt döksən deyə ən çox bunu istifadə edersen, nə bilim, 2 həftə. Deməli, bu nədir? Tez köhnələn, az qiymətli olan əşyalar kimi də qəbul edə bilərik və yaxud da ki, birbaşa xərcəsizlərik gedir. Proyektor, yaxşı özünə hörmət edən proyektor 500 manatdan çoxdur. Hə? Kompüter, 500 manatda kompüter iş tapmazsınız. Yəni, işlənmişi falan söhbət ondan getmir ki, belə. Hamısı neynədir? Gəldi, uyğundur. Bunu atdıq qırağa. Bunlar ikisi də hələlik paralel olaraq gedir. İkisi də nədir? Əsas və s. Bəs löfə? Yaxşı löfə 1-3 il 4 il istifadə edirsən də, düz? Düz? Biz ofisdən ofisə köçdüyümüz təqdirdə o qədər mənim löfələrim yığılıb qalıb ki, bildiniz necə? Yer axtardım, löfələrimi payladım, xarab olmur, qardaş, löfə xarab olmur. Hə? Nəm divar boyda löfə var, ondan balaca löfə var, o bu birisi var, bu birisi var. Löfə. Bir ildən çox istifadə edirəm. 100-200 ərsə. Təxmini. Təxmin ölçüsü nasıl olur? Əhsən. Yəni, fərqi hiss elədiniz. Fərq odur ki, vergi uçotunda nə yazılıbsa odur, mali uçotunda isə. Bax, budur. Yəni, nəyə oxşayır bu? Çərçivədir də. İngilis dilində buna elə frame də deyirlər. Yəni, qayda nədir? Frame. Deyir ki, neynisən elə? İstəyirsən burada ol, istəyirsən burada ol, istəyirsən burada ol. Əsas, çərçivədən kənar çıxma. Maliyyə uçotu ilə vergi uçotundakı əsas fərq bu. Tamam. Yanaşma tərzində fikir verirsiniz. Yanaşma tərzinin üzərində işləyirik. Hə? Yanaşma bucağımızı dəyişdiririk. Maliyyə uçotu nə idi, vergi uçotu nə idi. Yenidən nəzərdən keçiririk. Nəticə itibarilə nə yaranır? Gələcəkdə siz yeni məlumat əldə eləmək istədiyiniz təqdirdə deyəcəksiniz, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bu hesabat hansı kriteriyalarla formalaşır? Bu mövzu, bu məlumat nədən irəli gəlib? Maliyyə uçotundan mı, vergi uçotundan mı? Birinci bu sualın cavabını bilmək istəyirəm. Bildiniz nə demək istəyirəm? Ən azından bunu başlayacaq sözünüzü sual. Vergi uçotundadırsa, deməli, mən mütləq vergi məcələsindən bunu yoxlamalıyam. Maliyyə uçotudursa, ən azından mən o standartlar hansılardırsa, onları yenidən nəzərdən keçirməliyim və s. Sual yoxdursa, növbətisinə keçək. Hesablar planına yeni baxış. Yəni nə? Bayaq qeyd elədik. Əvvəl 2 rəqəmli kodirovka deyilir də, kodlaşma. Əvvəl 2 rəqəmli kod idi, indi oldu 3 rəqəmli kod. Tamam. Bəs bu 3 rəqəmli kodların, bilirsiniz də, hesab var, sub hesab var, düz. Bəs bu kodların yığılma qaydası və yığılma qaydasında hər hansı bir məntiq varmı? Aktivlər. 200 dər nədir? Nələr? Yox, bu 223 nəzər üçün buldur. 223 kassa. 223 maksimum. Qısa olaraq, bəli. Bəli. Qısa olaraq yenidə nə? Aktiv. Məntiq var. Aktiv, aktiv, axar gedir. Aktivdən sonra məntiq əsasən nə gəlməlidir? ...301 nizamlanma kapitalıdır. Aktivdən sonra keçirik nəyə? Pasivlər hissəsinə. Yəni, pasivlər başlamalıdır. Pasivlərdən də birinci düpbədüz vurguladığınız kapitaldır. Yəni, 300-cü hesablar kapitala aid olan hesablardır. 300 kapital. Sonra nə gəlməlidir? Məntiq deyir, məntiq danışır. Yəni, bilən adam varsa, xahiş edirəm, bıraxsın axara. Bilən adam bilirsiniz hesabları, tamam. Məntiq əsasında gedik. Öhdəliklər. Öhdəliklər. 500. Bu da eyni qaydada. 531 məsəl üçün. Bəli.
öhdəlikdir odur. Biri uzun müddətlidir, biri qısa müddətlidir. 600 bəli, satış. 700 məntiq deyir, xərc. Bildim siz işləyirsiniz. Amma məntiqə bıraxaq da, bayaq hər şey edin. 800 bəli, satış, xərc, arxasıca nə gəlməlidir? Əlbəttə ki, mənfəət və zərər. Mənfəət vergisi. Məntiq var mı? Mövcuddur məntiq. Var. Debit, kredit. Bu elə bir cədvəldir ki, bu cədvəli haradasa yazıb, lazım olanda müraciət eləməyə ehtiyac yoxdur. Bir dəfə başa düşsəz, çox nadir şəkildə səhv eləyə bilərsiniz müxabirləşməklə. Bir dəfə başa düşdünüz, heç bunu yazmağa ehtiyac da yoxdur. Tamam. Sadəcə olaraq, elə bir açardı ki, gələcəkdə sizi köməkli göstərər. Debit artır, azalır, artır, azalır, kapital azalır, artır, öhdəliklər azalır. Artır, hər ikisi də. Satış azalır, artır, xərc artır, azalır. Mənfəət və zərər və mənfəət vergisi hissəsində artır, azalır, gedişatdan asılır. Tamam. İndi bizə lazım olan məlumat hansıdır? Buradan. Aşağı, yuxara, yuxarı, aşağı. Tamam. Aşağı, yuxarı. Yuxarı, aşağı. Və salam. Əksinə qarşı-qarşıya gəlir. Və bir-birindən fərqlənir. Tamam. Bizə lazım olan buradakı baxış bucağı bu. Oxların gedişatı. Yadınızda saxlayın. Yadınızda saxladığınız təqdirdə hər hansı bir müxabirləşmədə səhv eləmək ehtivalınız varsa, ondan qabaq nə edirsiniz? Bu cədvəli özünüz üçün qeyd edirsiniz, yazırsınız, heç vaxt səhv eləməyəcəksiniz. Vergi məcəlləsi ilə uçot siyasəti hansı üstündür? Uçot siyasəti yəni nə? Uçot siyasəti nə kimi əhəmiyyət kəsb edir? Dolayısıyla desək, məcazdır da bu, müqayisədir. Şirkətin yazılı konstitusiyasıdır. Average cost, ortalama dəyər. Vergi uçotunda belə bir şey ola bilər, yox. Vergi uçotu sənə zatən hansı uslub deyirsə, vergi məcəlləsində qeyd olunan uslub hansısa, onu nəzərdən keçirirsən. Orada nə FIFO var, nə AFQ var, nə U var, nə bu var. Sadəcə olaraq maya dəyərinin formalaşması var və maya dəyərinin formalaşdırdığı təqdirdə hansı mal birinci daxil olsa o çıxır. FIFO yaxın bir uslubdur. Və salam. Tamam. Bu adam nə edib? Bu adam götürür ilin yarısına qədər, belə deyək, avqust ayına qədər FIFO-da istifadə edib. Avqust ayının sonlarına yaxın hətta, bildiniz necə, yəni 29-u mu, 30-u mu falan, sentyabrın 1-də deyib. Götürüb, keçib, keçid alıb AFQ-ya. Nəticə etibarilə nə baş verir? İlin bir hissəsini başqa uslubla hesablayırsan, satışı, satışın mayasını və s. Marja uslubu var axı. İlin o bir hissəsində başqa uslubdan istifadə edirsən. Çətinlik yaradır, amma nəticə etibarilə nə baş verir? Adam istədiyi mənfəət hansıdırsa, o mənfəəti gətirib çıxardır şirkəti. Kim eləyir bunu? Maliyyəçi. Bizdə deməli nə yaranır? Vergi məcəlləsi vergi uçotu üçün üstündür. Uçot siyasəti mali uçotu üçün üstündür. Aydındır. Aşağı yuxarı nə demişdik sizlə? Vergi uçotu ilə mali uçotu arasındakı fərq nədən formalaşır? Düz xətt çərçivə içində hərəkət eləmək. Çərçivəni bəlirləyən standartlardır, tamam. Fəaliyyətimi göstərən uçot siyasətidir. Kimə?
hansı fəaliyyətdə, hansı gedişatda nə kimi addımlar ata bilərim? İnandırım sizi, illər təcrübəsi olan mühasiblərin, baş mühasiblərin, maliyyə müdürlərin, yəni maliyyə peşəsində ən üstün zirvəyə qalxa biləcək insanlar müzakirə, ən yüksək pillələri müzakirə edirik də, hə? Nə bilim, auditorların, audit şöbəsinin müdürlərinin və s. Hamısının içində, bir dənə belə bir xüsusiyyət var ki, onlar yalnız və yalnız bir baxış bucağından yanaşırlar. Hansı baxış bucağıdır o? Yadınızdadır, təlimin əvvəlində dedim ha, rəqəmlərin qoxusu, rəngi, dadı yoxdur deyə. Tamam, sahibkar amma nə edir o rəqəmlərə? Misal deyil. Biz nə edir? Bəli, sahibkar rəqəmə necə baxır? Gətirirsən onun qabağına, hesabatı qoyursan, sahibkar baxır, bəh, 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 bəh. Misal deyil, Antalya. Misal deyil, təzə Range Rover, bildiniz nə demək istəyirəm? Sahibkar o rəqəmlərə o şəkildə baxır. Çoxdan arzuladığın, nə bilim, filan bir avtomobil var idi ki, onu almaq istəyirdim, nəhayət bu ildən sonra alacaqım. Bildiniz nə demək istəyirəm? Və yaxud da ki, əksinə. Siz rəqəm olaraq gördüyünüz, siz deyəndə maliyyəçi sahəsində olan insanlar. Rəqəm olaraq gördüyünüz və yaxud da ki, sadəcə olaraq, uslub olaraq yanaşdığınız mövzulara sahibkar həyatı məsələ kimi baxır. Çünki bəzi hallarda düzdür, səhv yanaşmadır. Biznes təsis olunduğu təqdirdə biznesin təsis kapitalı həcmində artıq bir pulun da olmalıdır ki, risklərin qorunsun, təmin olunsun. Yəni, bu artıq maliyyə, mühasibatlıq falan mövzusu deyil. Bu risk mövzusudur. Risk də iqtisadi mövzulardandır, amma istənilən haldır. Adam da var ki, həyatını bilirsiniz, necə qoyub bir dənə misal deyib, bir dənə restoran açıb, həyatını qoyub ora ki, restorandan dolanır, restorandan inkişaf edir, bu restoranın bölümündə başqa bir dənə restoran açır, şəbəkə yaradır, böyüyür, nüfuz qazanır və bunun bütün varlığı həmən biznes kimidir. Məsələyə belə yanaşır. Hə? Sizin üçün amma nədir? Filan qədər gəlir, filan qədər xərc, filan qədər mənfəət vergisi, filan qədər mənfəət və s. Düz. Sahibkar kimi düşünmək nə verir? Sahibkar kimi düşünmək məxsusi olaraq mali işi ilə məşğul olduğunuz təqdirdə. Düzgün məsləhət verib, düzgün qərar qəbul eləmək. Ki, bu düzgün qərarlar var, ha. Səhv verdiyiniz qərar biznesi batıra bilər. Heç bilinməz biznes nəyə görə batdı. Zamanında maliyyəçinin verdiyi səhv qərarı ucubatından. Və yaxud da ki, əksinə, batan biznesi maliyyəçinin düzgün verdiyi qərarı ucalda bilər. Misal verin. Maraqlı oldu sizə. Hə? Misal. Batan biznes. Batan biznes nəyə görə batır? İllik büdcə növbəti il üçün büdcə düzgün tərtib olunmayıb. O, qırmızı xətt deyilən hissələr var. Ha. Yəni, misal üçün, break-even point deyilir. Də? Yəni, o mərhələ ki, o mərhələyə gəlib yaxınlaşdığın təqdirdə onu aşağı düşdünsə əgər, artıq sən neynəsən, ziyandasan. Və o xəttdən aşağı neçə ay davam gətirə bilərsən. Bunlar əvvəlcədən hamısı hesablanmalıdır. Sadəcə olaraq çözüm təklif eləmək. Problem barəsində danışmaq deyil, çözüm təklif eləmək. Baxın, bu stereotipi da sındırmış olsanız, çözüm təklif eləmiş olacaqsınız, mütəxəssis kimi əvəzimiz olmayacaq. Çox gözəl bir mütəxəssis olacaqsınız. Təşəkkür edirəm. Şad oldum sizinlə bir yerdə bir auditoriyanın bölücü fəransı gündəzləri paylaşmağa. İnşallah gələcəkdə bizim bu kimi nəzərdə tutmuşuq ki, ayda bir dəfə bu kimi seminarlarımız olacaq.